Üç evlattan bir tanesi çıkarta bilmedim. Bizim için danışmak çetindi. Ona göre ki, her an ben o dehşetleri yaşayacağım, o anları yaşayacağım. İnanırım sizin gece saat 12 olardı ya olmazdı. Hiç uşaqlar belki təzə yuxuya gitmişdiler. Göydən qar tökür, ayazın günü. Qəfildən bir gecənin yarısı, bir də gördük gün. Dört bir tərəfdən Xocanı aldılar mühasirəyə. Tankların, topların, alazanların səsi, inan Allah, bulamiyyatların səsi qulaq tutulur. Bacımın yoldaşı tez qalxdı, dedi ki, tez uşaqları götürün. Bacım gülün bir qohumları var yoldaşının. Cəmaat o zirzəmiyə qaçırlar ki. Üçün erməni Xocalıya dolubdur. Üçün Xocalıya dolub, kəndin başından üçün ermənilər gəlir. Durun, çıxmalısınız burada. Qarqar çayına biz yaxınlaşdıq. Qarqar çayına üçün meşeyə üst tuturuq ki, meşeyə sarı qaçaq. Evlatlarım yanımda, 11 yaşında böyüyüm. Balacam 6 yaşında, ortancılım 6 yaşındadır. Balacam 5 yaşındadır. Kim qabaqda yolu tanıyır, gedir. Biz də bunların arxasıyla. Mənim yoldaşım da öz evimizdə, həmən o Xocalı dedim, da postadılar ki, mənim yoldaşım da elə başa düşdü ki, indi biz, indi bacımın yoldaşı yanımızda da, yəqin indi kömək zadı ilə bir tərəfə çıxarıq ki, mənim yoldaşım postdan qaçır evə, gəlir evdə yaşlı atasına, anasına xəbərdarlıq verir ki, bəs belə-belə də, ki, erməni dolub kəndə çıxmalısınız. Yaşlı ananı arxa kürəyinə alır, atasına da deyir ki, atasız çıxın. Anası deyib, ay bala, heç olmasa, mən yaşlı adamım, məni qoy, qayıt sən balalarımın dalınca, gör balaların harada qaldı. Deyib, balalarım 50 yaşlı uşaqdır, onlar keçəcəkdir. Ta demədilər ki, biz 5 gecə, 5 gün meşədə qaldıq. Səhərə yaxın gördüm. İkinci övladım dünyasını dəyişir. Tez-tez sual verirlər ki, mama, atamız niyə gəlmədi, atamız harada qaldı? Dedim, atanızdan biz ayrı düşmüşük, bala. Atanız da anasını aparır ki. Bacımdır, bacımın 4 balası, 3 bala mənimki. Hesab elə ki, 9 baş küflət bir şam ağacının dibində biz gecələdik, qaldıq. Nə qədər çalışıram bunlar, buram ki, istilik verəm ki, xeyri yoxdur. Uşaq gedir əldən. Bacımın da kövladı, 12-də doğdu. 26-sının günü gəldik biz, bir çığırla gəldik. Gördük gün yox. Gəldik, gördük ki, həmən o 25-nin axşamı cəmaat orada ocaq qalibdir. O ocaq sönübdür, odun zadı yıxdım, kömaladıq. Ocaq qaladıq, ayın 27-si, 27-si mən böyük övladım gözümün qabağında. İşiyə deyir, yanı dolu girdim, yanı boş çıxdım. Üç övladdan bir dənəsi çıxarda bilmədim. 27-si, 28-si, 29-una da biz qaldıq meşədə. Bacımın bir qızı 15-16 yaşındaydı. Bacımın qədəmləri tutulub, tərpənə bilmir. Dedim, heç olmasa, mən biraz özümü qalxdım əyağa ki, bir rəli gedim də, bəlkə bir kimsə bizim qabağımıza çıxar, kimsə qalmışıq bir meşə, bir dərin meşənin ortasında. Yerdən bir ağac götürmüşəm. Uzatmışam onun əlinə, bu ağaçla bu qızı çəkib aparam. Biz az gəldik, çox gəldik, bir düzəngaha çıxdıq. Gördüm ki, hesab ilə gün çıxıbdır, qar əriyibdir. Bu qarın cığırı ilə, elə deyirəm, elə Allaha pənə bala, Allah var, rəhmi var. Gəl bu cığırla gedək. Bu cığır bizi hara aparar, aparar. Bəlkə erməni tərəfə gedər, ya musulman tərəfə gedər.
Elə oldu ki, bıcığır bizi gəldi. Bir sıldırım, bir şiş kayanın başında biz dayandıq. Bu maşın yoluna biz çıxdıq, meşənin içidir. Biraz oturduq, toxtadıq. Bir də başladıq yola, lakin qabağı gecəyə gedirkin, heç olmasa gecəyə bir tərəfə çıxaq kimi. Gördüm ki, qəlbidən bir kənd görükür. Başladıq o kəndə doğru getdik. Kəndə yaxınlaşanda gördük ki, demə bu Ağdamın Gülaflı kəndidir. Kəndə yaxınlaşanda gördük kəndin arasından 3 dənə vayenli formasında, əllərində avtomat gördük bizə sarı gəlir. Bunlar tez yürüdülər bizə sarı. Donmuşam, bunları zorla başa salıram ki, hala qurban sizə ki, arxada mənim balalarım qalıbdı, bacım qalıbdı. Bizə kömək lazımdır. Kömək eləyən qaydaq o yolu, gedək mənim balalarımı, bacım balalarımı, bacımı çıxardaq orada. Dedilər, xala, bəs gecədir, ora getmək olmaz, çətindir ora. Sizi aparaq yerinizə tapışı toxtaqlıq eləyə, ondan sonra biz o yolları qaydarıq. Amma o yer də elə yer idi ki, heç inanmıram ki, ora kimsə gedib çıxaydı. O dəhşətləri yaşayıram, o anları yaşayıram. O nüsbətləri o mən görmüşəm, o aloyun içini mən çıxmışam, o aloya hesab elə ki, onların diri-diri şəhidləri, şahidi mənəm ki, görmüşəm ki, onları ki, o meşədə nə zulümlər, insanlar nə əziyyətlər, nə zulümlər çəkiblər.